Yenə güclü külək, yağış və dolu. Təbiət hadisəsi dünən də Gəncədə fəsadlar törədib. Güclü yağışın Gəncənin Zülfü Hacıyev küçəsində yaratdığı mənzərə belədir. Yol boyu axan sel suları avtomobillərin və piyadaların hərəkətində çətinliklərə səbəb olub. Bəzi evlərə ziyan dəyib. Axşam tərəfi külək başladı, dalla yağış dolu, həmənki fayda su doldu yenə badvallara. Dal evdə fövqalarda gəldi ki, yaşamaq olmaz burada. Çıxın, bir hələ ki, müvəqqəti qohumun evində yaşayın, bir yerdə yaşayın. Təbii fəlakət şəhərin Rüzgar Qasımov küçəsində isə ağacı evin üzərinə aşırıb. Çınar ağacının ziyan vurduğu evdə yaşayış olmadığından xəsarət alan olmayıb. Fuad Bakı şəhərində xəstəxanada yatırdı. Ev yiyəsi Fuada zəng elədi ki, təbii fəlakət olubdu. Ağac evinin üstünə düşübdü, evini kifirlərini dağıdıbdı. Onlar da gecə ilə gəldilər anasından. Bu ağaç çox təhlükəli vəziyyətdədir. İstəyərdi ki, bu ağaç opşum kökündən kəsilsin. Elə bir imkanım yoxdur, xəstə adamam. Evimdə getmişəm, balnisiyaya düşmüşəm, pis vəziyyətdə gəlmişəm, yaxşı başa düşdüm. Təbii fəlakətdir. Yaxşı, bunu bərpa eləmək lazımdır. Gəlsinlər bunu bərpa eləsinlər. Mənim ayrı bir şikayətim yoxdur mənim. Yəni, özümüz gördüyümüz kimi pis vəziyyətdədir. Yağış da ki, hər gündə Gəncə şəhərində yağır. Mayın 29-u axşam saatlarında müşahidə edilən güclü külək şəhərin bəzi ərazisində elektrik enerjisi ilə təminatda da fasilələr yaradıb. Dünən Gəncəyə yağan güclü yağış və dolu şəhərin Gülistan yaşayış massivində yaşayan sakinlər üçün də ciddi problemlər yaradıb. Güclü küləyin əsməsi nəticəsində işıq naqilləri sınıb və əhali təxminən burada 3 saat işıqsız qalıb. Təbii fəlakətin yaratdığı fəsadların aradan qaldırılması istiqamətində tədbirlər görülür. Bahadır Şakiroğlu, Elnur Vahidoğlu, Fadquluzadə, Gəncə.